Hər vaxtınız xeyir dəyərli izləyicilər. Öndə sənin yeni buraxılışında sizinlə təkrar görüşürük. Bu dəfəki qonağımı təqdim etmək istəyirəm. Azərbaycanda ixtisaslaşmış ilk bədii şeir rəssamı Məhər Məhərəmov. Xoş gəlmisiniz. Salam, xoş gördük sizi. Şövkət xanım, təşəkkür edirəm mənim verilişinə dəvət etdiyiniz üçün. Xoşdur bizim üçün. Qeyd edeyim ki, Məhər Məhərəmov Naxçıvana ilk dəfədir gəlibdir yaradıcı müzakirələr tədbirində iştirak etmək üçün. Necədir Naxçıvan? Bəli, ilk dəfədir mən Naxçıvan şəhərinə gəlmişəm. Çox böyük xoş təəssüratlar məndə yarandı. İstər təlimlərdə olan gənclərin aktivliyi barəsində, istər şəhərin arxitekturasında və s. Çox belə xoş təəssüratlar yarandı. Ümid edirəm ki, növbəti layihələrdə yenə də bura gəlmək şansım olar. Əla, sevindik təbii ki. Mən istərdim ki, bu bədii şüşə sənətindən danışaq. Bədii şüşə sənəti haqqında danışaq. Bədii şüşə sənəti demək olar ki, ən qədim sənət növlərindən biridir. Kökləri 5000 illərə, eramızdan əvvəl 5000-ci illəri əhatə edir və Azərbaycanda bu sənət bir o qədər yayılmamış bir sənətdir. Ancaq ki, bədii şüşə sənətinə Azərbaycanın qədim şəbəkə sənəti daxil olmuşdur. Yəni qəbul olmuş, daxil olmuş növdür. Sadəcə müəllif yox, xalq sənəti kimi daxil olmuşdur. Və bədii şüşə sənətinin demək olar ki, bir çox növləri var ki, dünyanın hər bir yerində məşhurdur. Dünyaca şüşə rəssamları olduqca sayca azdırlar. Aha. Çünki bu sahə olduqca tam da formalaşmayıb deyə bilərik. Formalaşdı, sadəcə çox biraz qəliz, insandan daha çox vaxt tələb edir. Ya da geniş kütləyə. Geniş kütləyə üçün bəli, təqdim olunur bu işlər. Ancaq ki, bu işlə məşğul olanlar ümumiyyətlə nədənsə biraz daha çox azdırlar. Çətinliyinə görə burada texnoloji baxımı bilməkdən yanaşı isə daha çox lazımdır ki, yaradıcı olasan, heykəltaraş olasan, rəsim çəkmək və s. bunların hər birini, bu bütün bacarıqlarını artıq cəmləşdirirsən, bədii şüşə sənətində tərtib edirsən. Məsələn, şüşə materialı bizə dekorativ tətbiq sənətdə var, oyma sənəti var, xalçaçılıq sənəti var, bədii metal sənəti var, bədii keramika materialı sənəti var və o materiallar bizə təbiətdən əldə hazır olunmuş bir materiallardır. Ancaq şüşə materialı bizə təbiətdən verilməmiş bir materialdır. Yəni şüşə materialı da insanlar tərəfindən təsadüf aşkarlanmış bir materialdır və buna baxmayaraq həm təsviri sənətdə rolu əvəz olunmazdır, həm də ki, bizim ictimai gündəlik həyatımızda da şüşə materialının rolu əvəzsizdir. Məsələn, şüşə materialı kəşf olunmasaydı, hündür mərtəbəli binalar tikilə bilməzdi. Çünki şüşə gün işığını dəyişmədən keçirdir, insan ömrünə müsbət təsir göstərir, D vitamini məsələn evlərin içərisində dolur, təyyarələr uça bilməzdi, qatarlar getməzdi, avtomobillər olmazdı, kosmos kəşf olunmazdı, internet kəşf olunmazdı və belə sadalandıqca şüşə materialını nə də görürüksə, mobil cihazlarda və kompüterdə indiki hər bir şəxs gününün daha çox vaxtını görər ki, telefonda da sərf edir, internetdə və s. və şüşə materialı olmasaydı bu olmazdı. Bəs Məhərəmov kimdir, nəyə görə bu işlə məşğul olur? Niyə bu sənəti seçib? Mən uşaqlıqdan bu sənətə marağım var idi. Bizdə atam da bədii oyma sənəti ilə məşğuldur, taxta üzərində oymayla. İrsən atam tərəfindən keçmişdi. Ancaq uşaqlıqda məndə maraq olduğuna görə orta məktəbdə 2-ci sinifdə oxuyanın artıq rəssamlıq məktəbinə getmişəm. 13 il rəssamlıq üzrə təhsilim var, 16 ili. Sırf ali təhsilə həsr olunmuşdu, bakalavr, magistr təhsilinə və bədii şüşə sənəti Azərbaycanda bu qədər geniş tədris olunmadığı üçün mən məcburən bu ixtisasa yiyələnmək üçün Rusiyada Qraf Stroganov adına Moskva Dövlət Bədii Sənayə və Rəssamlıq Akademiyasına qəbul olmuşam və bakalavr, magistr təhsilimi sırf bədii şüşə ixtisası ilə orada başa vurmuşam. Demək olar ki, 5 dənə personal sərginin müəllifiyəm. Onlar Azərbaycanda keçirilmişdi. 2013-cü ildən Azərbaycan Rəssamlar İttifaqının Gənclər Bölməsindən üzvüyəm. Bir sıra beynəlxalq sərgilərin iştirakçısıyam və bədii şüşə sənətindən artıq demək olar ki, təhsillə və fəaliyyətim artıq 10 il həsr etmişəm. Və bununla yanaşı Ümumrusiya üzrə bədii şüşə rəssamları arasında keçirilən triennialı da ikinci yerə layiq görmüşəm Azərbaycanı təmsil edərək və işlərim Almaniyada, Bolqariyada, ümumiyyətlə bədii şüşə qalereyalarında sərgilənməkdədir. Ümumiyyətlə, bu sahəyə ölkə cəhətdən yanaşma necədir? İndi hal-hazırda bizdə bu Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin keçirdiyi bu
yaradıcı müzakirələr layihəsində bu sənətdə təlim olaraq keçirilməkdə də aşılamaqda yayırıq. Mən tərəfindən maraq olduqca çoxdur. Hər kəsdə çox maraq yaranır ki, bunu tədris almaq üçün yəni necə müraciət edə bilər, nə edə bilər. İndi əsas məqsədlərdən biri də ondan ibarətdir ki, Azərbaycanda təsviri sənət bölmələrində, rəssamlıq akademiyasında və digər incəsənət universitetlərində bu ixtisas tam bu şəkildə bərpa olunub, tədris olunsun. Çünki tədrisdə var bu proqram, ancaq bu qədər geniş olduğu üçün o da ki, Azərbaycanda avadanlıqların və şüşa materialların olmamalından məsələsən də irəli gəlir. İndi ümid edirik ki, bu ixtisas yayımlanır, böyüyər ki, dünyanın hər bir yerində olduğu kimi Azərbaycanda da Bədii Şüşa Muzeyi açılsın. Bədii Şüşa Muzeyi fəaliyyətləri çox maraqlı olur. Orada şüşa sobaları olur hər növ üzrə. Ora 3 ildə bir dəfə, ildə bir dəfə Bədii Şüşa rəssamları dünyanın hər bir yerindən dəvət olunur. Onlar orada canlı sobalardan istifadə edərək öz əl işlərini hazırlayırlar. Onun sərgisi keçirilir. Bəli, bir də ki, Bədii Şüşa sənəti əsas funksiyası ondan ibarətdir ki, gəlirli bir sənətdir. Məsələn, burada hazırlanan işlərin bir funksiyası da olmalıdır. Məsələn, şüşədən hazırlayırsan, şamdan ola bilər. Məsələn, şüşə, Winford texnologiyası üfürlərsə bu cür ziniyyət əşyaları şüşədən hazırlamaq olar. Bu üfürmə yolu ilə əldə olunubdur. Yəni, bir növ var ki, bu artıq funksiyası var. Belə işlər olduqda isə onlar daha çox elə bil ki, satılır. Məsələn, üstü lampalar bu cür şüşələrdən hazırlamaq olar. Hazırlanan elementlərdən böyük çılçıraqlar hazırlamaq olar. Məsələn, xüsusi şüşədən vazlar hazırlamaq olar, boşqaplar hazırlamaq olar ki, bunlar əl işi ilə yanaşı, həm də ki, profesional cəhətdən hazırlanmış bir işlər olur ki, məişətdə istifadəyə yararlı olurlar. Sifarişləriniz də olur, elə mi? Bəli, sifarişlər də olur. Ən çox daha çox öz yaradıcılıq işlərimə uyğun hansı bir mövzunu götürüb o üzrə işləyirəm və onlar insanlar tərəfindən maraqla qarşılanır və onlar, məsələn, aldığı iş həm evdə dekor əvəz edir interiyerdə, dekorla da yanaşı, həm də onun bir funksiyası var, şamdan olur və yaxud bir vaz ola bilər və yaxud bir boşqab ola bilər, onu siz, məsələn, divardan asa bilərsiniz, sonra isə stolun üzərində nəsə bir, kiməsə nəsə bir qonağınızı qəbul edib, qeyri-adi stol. Ən çox marağa səbəb olan və sizə uğur gətirən əl işləriniz? Mənim əsas mənə uğur gətirən işim şüşədən xalça olmuşdu. Bu üzrə müəllif hüquqlarım qorunur şüşədən xalçanı yaratmaqla. Bu üzrə böyük eksperimentlər apararaq bu nəticəni əldə etmişəm. Beynəlxalq konferanslarda iştirak edirəm. Onun yaranması ilə bağlı elmi məqalələrim dərc olunmuşdu beynəlxalq səviyyədə. Əsas məqsədim xalça şüşədən olsa da, o xalça kimi funksional ola bilsin. Yəni, sərilib asıla bilsin. Sadəcə üzərində yerimək olmaz. Ancaq belə bir növ sərgi tipli xarakter daşıyır, evdə də məsələn asıla bilər və o həm də installasiya sənətinə daxildir. Bilirik ki, hal-hazırda müasir incəsənət daha populyarlaşıbdır, installasiya sənəti. İnstallasiya sənəti, yəni ki, istənilən bir materialı seçirsən, xırda moduldan hansısa böyük bir kompozisiyanın bir mesaj kimi bir tipli əsli sənət əsərlərini ortaya gətirirsən. Məndə isə bu xırda modullardan istifadə edərək, bişirərək bu modullar vasitəsilə şüşədən xalçanı hazırlamışdım. İlk xalçam Kərvan adlı xalçadır. Hal-hazırda Şəkidə Şərab Muzeyində sərgilənməkdədir. İkinci xalçam isə Dərviş adlı xalçadır. Ölçüsü 90-ın 1.53-ədir. Modullardan onu hazırlamışam. Yəni, ölçüsü bu modulları nə qədər çox etsəz, o qədər də onu artırmaq olar. O mənim müəllif işimdir və həmin elə xalçaya səbəb ümumi Rusiyada keçirilən bədii şüşə rəssamları arasında ikinci yerə layiq görülmüşdür. İşinizin çətinliyi nədən ibarətdir? İşin çətinliyi bir ondan ibarətdir ki, burada əsasən şüşə materialını yaxından tanımaq lazımdır. Material kimi hansı temperaturda, hansı effekti almaq olur. Çünki hər rejimin, hər temperaturda şüşə materialı özünü başqa cür göstərir. Şüşələri tanımaq lazımdır tərkibinə görə, çünki şüşələr müxtəlif olurlar. Amerika istehsalı olan şüşə ayrı cür effekt verir. İtalyanın hazırladığı Murano Moretti şüşəsi daha başqa ola bilər. Məsələn, Rusiya Bryansk şüşəsi tamam başqa cür olur. Sadəcə onları yaxşı tanımaq lazımdır. Bir də yaxşı zövq lazımdır. Əgər hazırladığınız iş burada siz rəssamlığı bacarmalısınız mütləq bir şəkildə. Şüşə sənətində heykəltaraşlığı bilmək mütləq şəkildədir. Bu qədər. Yəni, əsas odur ki,
əsas doğru şəkildə layihələndirmək. Necə ki, mən düşündüm ki, şüşədən xalça istəyirəm, onu düşündüm, çəkdim ki, bu cür ornament olacaq. Əsas sonra isə gəl onu texnoloji baxımdan həyata keçirmək. Rejimləri tapmaq sobada, çünki şelə bir materialdır ki, sobada birdən-birə isinə bilməz, birdən-birə soya bilməz. Bu hallar olmalı deyil, məsələn, şüşə soyarsa, şüşə geç soyan bir materialdır. Soba, əgər temperatur orada düşürsə 400-ə, şüşə eləmək, düşünmək lazımdır ki, yəni şüşənin istiliyi o, sobadan tez soymasın. Yəni. Ümumiyyətlə, bu sahəni inkişaf etdirmək üçün hansı fərqli layihələriniz var? Layihələrim ondan ibarətdir ki, bu dərsliklərə, universitetlərdə təsvir sənət bölmələrinə, yəni proqrama salınsın. Mən tərəfindən istənilən bir növü həm praktik, həm nəzəri olaraq həyata keçirilə bilər. Sadəcə bu üzrə yenə də dediyim, qeyd etdiyim kimi danışıqlar gedir ki, bu artıq bərpa olunsun. Çünki bədii şüşə sənəti yeni bir sənət deyil. Kökləri 5000 il bundan, eramızdan əvvəl 5000-ci əsrdə, 5000 il bundan əvvəl əhatə edir. Və bugünə qədər bizə gələn bunun sirri texnologiyaları qədim Misri əhatə edir. Qədim Misirdə yaranıb, itirilmiş mum texnikası, qum nüvəsi texnikası və s. biser texnikası, ziniyyət əşyaları, Misirlərin dekorları, ziniyyət əşyaları düzdür. O vaxt onlar şəffaf şüşəni əldə edə bilməsələr də şüşədən istifadə ediblər. Yəni, onlar belə desək, şüşənin tərkibi dəniz qumu, kömür, sodadır. Ancaq Misirlər kömürdən istifadə etmədiyinə görə şəffaf şüşəni əldə edə bilməyiblər. Və şəffaf şüşə əfsanəyə görə Finikiyalı tacirlər tərəfindən təsadüf əldə olunmuşdu. Onlar Aralıq dənizində qasırğaya uğrayırlar və məcburən sahilə çıxırlar. Sahilə çıxanda istəyirlər ki, ocaq qalasınlar, su qaynatsınlar, artıq hava şəraitinə əsasən və dəniz səhra qırağında bilir ki, daşlar yoxdur. Onlar elə Afrikadan gətirdikləri o daş şəklində sodalar qoyurlar dəniz qumunun üzərinə. Yeməklərini, çaylarını qaynadırlar. Səhər duranda artıq görürlər ki, ocağın içərisində bu cür şəffaf aydaşını xatırladan kristallar əmələ gəlibdir. Və bununla da şüşə materialı kəşf olunmuş olur. Və ilk olaraq şüşə materialı demək olar ki, təsviri sənətdə istifadə olmağa başlayıbdır. Ətir qabları, bəzək əşyaları və bununla da gedə-gedə quta texnikası yarandı ki, şüşəni üfürmək deməkdir. İsti halda şüşəni üfürmək də olur, şüşəni formaya üfürmək olur. Bəli. Və ilk üşürülən şüşədən ayna yaranmışdı, birinci, ikinci əsrlərə aid edilir. Bəli, indi bizim baxdığımız ayna kimi şəffaf görünmür, çünki o artıq üfürüləndə orada dalğalar olur, şar-şar üfürülür, sonra şar partladılır, partladılanda qıraqları açılır, dəmiri belə yaydıqca artıq onun qırağı belə düzəlir, yumrulaşır və ilk ayna şüşəsi Britaniyada, London muzeyində saxlanılır ilk ayna şüşəsi. Bununla da artıq insan ömrü artıq uzun olmağa başladı da. Yəni şüşə günəş şüşəsini keçirdə bilir, içəri isidə bilir, baxmayaraq suyu, küləyi keçirtməsə də, amma gün şüşələrini ötürə bilir özündən. Və sonra rəngli şüşələr yaranmağa başlamışdı ki, məsələn, orada isə metallardan istifadə olunur. Məsələn, sarı şüşəni biz əldə etmək üçün şüşə sobada əriyəndə ora biz gümüş metal atarıqsa, şüşə sarı rəngə boyanır. Maraqlı da. Və qırmızı şüşəni əldə etmək üçün əldə ediblər, misdən istifadə ediblər və misdən əldə olunan qırmızı şüşəni təzədən material kimi üfürəndə burada baxa bilərsiniz ki, biraz burada tam əlvan qırmızı görmürük də, qırmızını xatırladır, kərpiç kimi. Bəli, şar üfürülüb artıq nar olunubdur, boyunbağı. Və əsas məqsəd o idi ki, şüşə materialı qırmızıdan hazırlansın, təkrarən istifadə olunanda rəngarlıq, qırmızılığı itməsin həmin şüşənin. Və əfsanəyə görə italiyalı alim araşdırmalar aparır öz evinin zirzəmisində və tez-tez onun həyat yoldaşı zirzəmiyə inir, ona çay gətirir, yemək gətirir ki, qayğı göstərir ona. O da deyir ki, ədəbə sən gəlsən, fikrimi yayındırırsan, gəlmə, düşmə aşağı. Yəni də qadın öz bildiyini eləyir, nəsə yemək çay gətirəndə bir dəfə fərqinə varmır ki, o artıq zirzəmdədir, onu görür, qorxur, əli masaya dəyər, üzərdə nəsə dağılır. Elə deyir ki, bundan da hər şey bitdi, biz ayrılırıq, barmağından qızıl üzüyü çıxardır, əriyən şüşənin içərisində atanda şüşə qırmızı rəngə boyanır. Və bununla da qırmızı şüşə kəşf olunmuş olur, qırmızı rubin şüşəsi və o yoldaşının adına bağlı olur. Latınca qırmızı roxo, roxos belə adlanır, onun yoldaşının adı elə roxo, nəsə elə bir ad da olub buna görə qırmızı rəng elə onun adına həsr olunubdur italyanlar tərəfindən. Və bununla da qırmızı şüşə kəşf olunur. Yəni qırmızı şüşə qızıl metalla boyanarsa və
ve onu defalarla istifadə etdikdə o öz yarıqlarlıq itirmir parlaqlığını, əlvanlığını. Və sonra isə bədii işlə sənətinə məşhur vitraj sənəti daxil olmuşdu 12-ci, 13-cü əsrləri əhatə edir. Orada isə bizdə anlayış var ki, Şuşa üzərində rəsim çəkiləndə vitraj adlanır, ancaq bu bir səhv anlayışdır. Vitraj odur ki, hər bir əsərin elementi şüşələrdən kəsilməlidir. Və o vaxt isə latun dəmir dəzgahlarda formaya ayrılaraq həmin kompozisyonun içində yığılırdı. Və həmin devirdə Fransada, Almanyada o kilsələrdəki Bibliya temasındakı sujetlər, illüstrasiyalar görsək ki, o latunla o əlmə olduqca yəni çox bir çətin texnologiyadır. Aha. Və sonra isə bu texnologiyanı yüngülləşdirən, asanlaşdıran Louis Comfort Tiffany bu asanlaşdırır. Çünki artıq o kəsilmiş şüşələrə dəmiri əyməyərək artıq mis lentlərdən istifadə edir. Hər bir kəsilmiş şüşə parçasının qırağını mis lentlərlə örtürük və sonra isə qurğuşunla payalnik vasitəsilə payat olunur ora. Yəni bir şey və ona görə isə bəli, çox böyük bir yollardan keçirir. Böyük bir yollardan keçmək lazımdır. Bəli, hər bir bədii şüşə sənəti, məsələn, mən 6 il aldığım tədrisdə hər ilinə bir növü öyrədilir. Çünki mümkün deyil, olduqca çox çətin bir sıx proqram olur. Hı-hı. Orada ilk olaraq biz hansısa bir kopya üzərindən texnologiya ilə yaxından tanış oluruq. Hansısa bir işi götürüb onu kopyalayırıq və kopya əsasında isə paralel olaraq özümüzün artıq bir yaratdığımız illüstrasiya, özümüzün hansısa bir əsəri, hansısa bir təbiət motivini bədii işlə sənətinə transformasiya olunur. Bəli, transformasiya sənətində demək olar ki, Misirlərdən bizə gəlibdir. Məsələn, onların baxsaq, o divar üzərindəki freskalardasa da insan əli uzundur falandır, belə kompaktdır. Ancaq o demək olar ki, transformasiya olunmuş, stilizə olunmuş bir sənət növüdür ki, mən onu çox istərdim ki, yəni təsviri sənətlə məşğul olanlar o sənətdə daha çox maraqlansınlar. Orada insan özünü tapa bilir. Məsələn, bizim xalça ornamentlərimizə nəzər salsaq, daha çox həndəsi formalardadır görsəz. Və o da transformasiya hesab olunur ki, necə bir yüksək səviyyədə qiymətləndirilir ki, hansısa bir çiçək elementimiz, quş elementimiz, həndəsi fiqurlar, onlar boş-boş yaranmıbdır. Yəni, onlar transformasiya olunmuşdur. Və transformasiya sənətdə çox Misirlərdən gəlmədi. Bədii işlə sənətində, vitraj sənətində mütləq o sənətlə proqramdan keçmək lazımdır. Və həmin proqram vasitəsilə də elə bil ki, siz özünüzü tapmış olursunuz, öz dəsti xəttiniz yaranır. Əla. Və maraqlıdır ki, elə bu söhbətin rəyə gələrək söyləyim ki, bu sahə ilə məşğul olmağın sənə hansı təcrübələrə qazandırıb? Mən bu sənətlə məşğul olmaqla, bu sənətin tarixi ilə, şüşənin tarixi ilə tutmuş. Demək olar ki, texnologiya baxdıqca artıq beynimdə fantaziyalarım olduğuna görə mən şüşədən xalçanı düşünə bilmişəm, necə etmək olar. Aha. Məsələn, magistr işimdə bir var idi ki, miniatur sənətini bədii işlə sənətinə sintez etmişdim. Çünki miniatura sənətimiz də qədim sənətdir. Biz o xırda kitablar üçün də, əl yazma kitablar üçün, illüstrasiya üçün nəzərdə tutulmuşdu xırda. Və miniatura sənəti dünyada məşhur bir qədim Azərbaycan sənətlərindən biri hesab olunur. Və mənim də məqsədim onu yenidən gündəmə gətirmək və yenidən onu vitraja gətirmək olmuşdu ki, yəni bu təcrübəyə də yələnmişdim. Məsələn, şüşənin yorulmasıdır, alovda hazırlanmasıdır. Bir, burada neçə texnologiyası var ki, məsələn, bu xarı bülbülü Lenfer texnologiyası ilə etmişəm. Burada artıq alov oksigenlə birgə çıxır və 800 dərəcədə o hazırlanır. Orada isə o qədər cəld olmalısan, o qədər hazırladığın işin tanımalısan ki, yaxından obrazını ki, isti halda o xüsusi alətlərlə, dəmir alətlərlə şüşəni darta forma verərək bu nəticəni əldə edəsən, o da çox bir çətin növüdür. Daha çox İtaliyada populyardır, Venesiyada populyardır o növ. Onların hazırladığı çılçıraqlar və s. Məsələn, biser sənəti var. Biserlər də ilk olaraq şüşədən hazırlanıbdır, biserlər də. Təşəkkür edirəm. Məhər, istəyirdim ki, məhz səninlə Marcel Proust anketini eləyək və maraqlı cavablarını gözləyirəm. Sənə bir qədər suallarım olacaq. Tamam. Bir sual, bir cavab. Başlayaq mı? Bir sual, bir cavab. Tamam. Aha, sadəcə bir cavabdan ibarət olacaq. Tamam. Aha, başlayaq o zaman. Başlayaq. Həyatda ən böyük nailiyyətiniz nədir? Özümü tapmağım.
yani sənətdə bu peşəni tapmağım, bunu hesab edirəm ki, yani yanılmamışam. Əla, mükəmməl xoşbəxtliyə gəldikdə nə düşünürsünüz? Zamanı səhvəli istifadə etməlisiniz, məncə. Ən sevdiyiniz söz? Əla. Ən dəyərli varlığınız nədir? Ən dəyərli varlığım... Çətin bir soğudu varlığı. Ailəm. Nə gözəl. Ən xarakterik xüsusiyyətiniz nədir? İnatçıl olmağım. Yəni, məsələn, mən bu xalçam... Hə, bir sual, bir cavab, tamam. Tərs, yəni, nə bildim, nə beynimə qoydumsa onu edəcəm. Əla. Davam edək. Ən çox nə vaxt xoşbəxt olmuşsunuz? Nə vaxt və harada? 2012-ci ildə Sankt-Peterburqda. Səbəbini burada öyrənmək istəyirəm. Səbəb ondan ibarət idi ki, yəni gözlənmə bir şəkildə, yəni arzum ilə həyata keçmişdi, planlaşdırılmış şəkildə deyildi, ən böyük arzularımın biridir. O da ki, o gözlənmədən həmin anda baş vermişdi 2012-ci ildə. Ən pərstüzgər etdiyim ulduzla təsadüfi aeroportda rastlaşmışdım. Əla, yaxşı, davam edirəm o zaman. Ən böyük qorxunuz nədir? Qorxum yoxdur. Yaxdır. Maraqlıdır. Ən böyük dəliliyiniz nə olub? Çılğınca bir nəsə eləyəsiniz? Deyək bir yamada oldu ki, məsələn, mən Moskvada təhsil alırdım. Demədən, eləmədən sürpriz etməyi sevirdim. Gəlirdim birdən bir qapılayıb, ancaq elə. Ən böyük peşmanlığınız? Hal-hazırda yoxdur, amma əvvəllər var idi, elə düşünürdü 5 manlı. Sonra artıq bildirib, düşünürəm ki, nə olursa, artıq o heç nə təəssüfləmirəm, düşünürəm ki, bu pis də olsa mənim üçün yaxşıdır. Ona görə... Məncə də qatılıram. Hansı bacarıqlara sahib olmaq istəyərdiniz? O da artıq həyata keçmiş kimi hesab edirəm. Çünki bu şişəni tam olaraq sirlərini bilmək istəyirdim. Bu sənətə qəbul olanda arzum əsas onda o idi ki, bilim ki, heç bu sual olmasın ki, mən oturub nəsə iş görəndə istədiyim işləri ərsəyə gətirə bilmək. Başqa yeni bir nəsə bir... Yenidən də məsələn doğulsam bu sənəti seçərdim. Harada yaşamaq istəyərdiniz? Azərbaycanda. Nə gözəl. Dostlarınızda ən çox nəyə dəyər verirsiniz? Səmimiliyə. Hər birimizin istədiyi bir şeydir məncə o. Hansı hallarda yalan danışırsınız? Ümumiyyətlə, yalan danışa bilmirəm, mən də alınmıyam, yalan danışma. Hansı bir hallarda ki, məsələn, kimsə, kimləsə görəmsə, nəsə mübahisə arasında ya da dalaşmasınlar deyə deyirəm ki, ancaq o yalan hallarda. Sevmirəm kimsə nəsə, belə istəmirəm ki, yəni, məndən sorçanda ki, bu ki, belə dedi, o hallarda artıq deyirəm ki, mən bilmirəm, eşitməmişəm. Elə hallarda ki, flankəs belə demişdi, məndən düzmü dedi, mən onda deyirəm ki, yəni, bilmirəm, mən deyirəm, onda yalan danışıram. Desə də demirəm ki, yəni, mənim əlimdən olması kimisə dalaşmaq. Dostlarınızda, onu suala verdim, çox istifadə etdiyin söz və yaxud da ifadə hansıdır? Gün ərzində məsələn? Gün ərzində mən demək olar ki, yatanda da, duranda da yemək, yəndə su içəndə də həmişə şükür deyirəm. Nəsə, daha çox o söz deyirəm. Şükür sözü. Bəli. Çox yaxşı bir ifadə rəsində. Hətta günəşi belə görəndə, belə gözəl bulut belə görəndə nəsə deyirəm ki, yaxşı ki, bunu görmək imkanı var, şükür. Hər şey üçün əslində bəli şükür etmək lazımdır. Davam edeyim. Özünüz haqqında bir şeyi dəyişdirə bilsəydiniz, bu nə olardı? Biraz tərsliyimi istəyərdim ki, birdən hətta nəsə deyiləndə ki, bu alınmayacaqdır, sadəcə özüm yoxlamasam, yenə də o eləyirəm də. Amma çox vaxt orada başqa söz. Məsələn, birdən kimsə yeni tanışılığında deyirlər ki, insan yaxşı deyil falan münasibət, məsələn, əməkdaşlıq etməyə dəyməz və falan. Mən yenə də düşünürəm ki, bir insan hər kəs üçün yaxşı və pis ola bilməz. Ona görə düşünürəm ki, mən də gedim, əgər pis olarsa, belə də, yəni, besəz xüsusiyyətim odur ki, yəni, öz bildiyimi həmişə edirəm. Qatılıram. Sizin həyat fəlsəfənizin şüarı nədir? Heç zaman, yəni, heç nədən ümidini üzmə, yəni, son ana qədər, yəni,
deseler ki yok o yolu geçsen belə alınmayacak nəsə, yani belə yani heç gəssin sözlərinin təsiri altında hərəkət etməmək, yani öz gücünə, məsələn bir yola çıxdınsa orada özünün gücünə o qədər inanmalısan ki o səslər səni imkan verməli deyil ki sən o yolu getməyəsən. Məsələn, mən rəssamlığa belə başlayanda belə mənim ailəm həkim, vəkil və s. belə qətiyyən narazı idilər ki mən rəssam olum. Tək valideynlərim yox, başqa yani bu qədər deyirdilər ki belə sadəcə nənəm dedi ki həvəsli uşaqdır, ikinci sinifdə oxu, rəssamlıq məktəbinə getsin. 5 il oranı oxuyası deyil ki, 2-3 ay gedəcək, sonra musiqi istəyəcək falan. Mən də elə ondan elə necə getdimsə o sənətdə ayında düzdür. Gediş, bəli. Bu mənim son sualım idi. Təşəkkür edirəm sizə. Mənə görə sizinlə söhbət çox xoş idi. Mən də sizə təşəkkür edirəm ki, mənim verilişinizə dəvət etdiniz. Mənim üçün də çox xoş oldu bu səmimi söhbətiniz veriliş. İnşallah çox istərdim ki, yenidən yeni bir layihələrdə hansısa bir işlərimi Şuşadan daha çox alarsa, Naxçıvanda sərgimi keçirdərdim. Bədii Şuşa sənəti ilə daha çox ictimaiyyət xalq tanış olardı yaradıcılığımla. Gözləyirik inşallah. Təşəkkür edirəm bir daha. Çox sağ olun. Mən də sizə təşəkkür edirəm. Belə dəyərli izləyicilər, artıq verilişimizin sonuna gəldik, çatdıq. Növbəti həftədə yenidən görüşmək ümidi ilə bizdən bu dəfəlik bu qədər. Hələlik.